Babamız, seyyidimiz, babamız, Allah'ın yer üzerinde sonumuzu hücreti, imam zaman olanı selametliğine ve tezliğine zuhur edip, dünyanın adaletle doldurmasından ötürü ağamıza dair bir selamet edin. Allahümme salli Muhammed aleyhi Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim ve bihi nesta'in ve huve khayru nasirin ve mu'in. Thumma salatu ve salamu ala ashrafil enbiya'i vel mursalin, habibi ilahil alemin. Seyyidina ve nebiyyina ve habibi kulubina ve şefii'i zunubina Ebu'l Kasim Muhammed ibn Abdullah. Allahümme salli ala Muhammed aleyhi طاهرين ورحمة الله على أعدائه المجمعين من العام إلى يوم يوم الدين. زيارة عاشورادان bir cümle var. Masum İmam buyurur. Esselamu ala Esselamu ala صار الله والنصاره والإثر المغتور عليك إن شاء الله ومحرم أيضا daha doğrusu geçen محرم أيضا artık سفر أنا üçüncü gecesinin gecesi geçen محرم أيضا ağaların alimlerin söhbətlərindən istifadə edəmişsiniz. Mən fikirləşdim ki, əgər bu gün burada mənə söz verilsə danışmağa nə barədə söhbət edeyim ki, ola bilsin ağalarına işarə eləməyim. Qərar aldım ki, ziyarət-i aşuranın bu cümləsi barəsində söhbət edeyim. Salam olsun sənə ey sarallah ve sar Allah'ın oğlu. Selam olsun sana ey nitrel mevtur. Ama bu fəqərənin izahına başlamazdan evvel İmam Hüseyin Aleyhisselam'ın özelliğinden biri budur ki İmam Hüseyin Aleyhisselam imamlarımızın arasında, məsumlarımızın arasında yeganə məsum imamdır ki, onun hər məqamda məxsus ziyarəti var. Aşura günü İmam Hüseyin'in məxsus ziyarəti var. Qədir gecəsi məxsus ziyarəti var. Fitr bayramında məxsus ziyarəti var. Qurban bayramında məxsus ziyarəti var. Aşura günü məxsus ziyarəti var. Ərəfə günü ziyarəti var. Və bundan əlavə ziyarətül varis var, ziyarətül mutlaka var və s. Bu özü də bir dərsdir bizə. Ki bütün dini münasibətlərdə İmam Hüseyin əleyhissəlamı ziyarət eləmək bir işarədir ki, bu dini münasibətlər İmam Hüseyinlə yaşayır. Və ona görə hər dini münasibətdə Hüseyin yad olunmalıdır, ziyarət olunmalıdır. Və xüsusilə də zəvvarlar Ərbəyin ziyarətinə hazırlaşırlar. Ona görə ziyarət barədə ümumi bir neçə sözü deyim mən sizə. Ondan sonra keçərəm həmən bir ziyarət aşuradı olan cümləyə. Ümumiyyətlə ziyarət fəlsəfəsi nədir, ziyarətin hikməti nədir? Alimlərimiz bir neçə səbəblər sayıblar. Ziyarətin fəlsəfəsi, ziyarətin hikməti, ziyarətin sirri. Deyiblər ki, birinci budur. Ziyarət, ziyarət olunanın hiss olunmasıdır. Ziyarət olunanın yaşaması deməkdir. Onu yaşatmaqdır. Onu diri bilməkdir. Doğrudan da belədir.
Əgər sən kimisə ziyarət edirsənsə, nəyisə ziyarət edirsənsə, onun yaşanmağını istəyirsən. Onu hiss edirsən. İkincisi, ziyarət edərkən verilən salam o müxatəb məqamına yüksəlişdir. Yəni, diqqət edin buna. Məsələn, sən biz bir-birimizi görəndə salam verərik. Salam o deməkdir ki, yəni mən sənin mislindənəm, sən mənim mislindəsən. Adətən salam veriləndə, verəndə o kəsə salam verərsən, istəyərsən ki, o məqama çatasın. Onun məqamına çatasın. Ona yaxınlaşasın. Məhərrəm ayının 7-ci günü Həbibi bin Məzahir Kərbəliyə çatıb. Çünki bilirsiniz, İmam Hüseyn Kərbəliyə Məkkə səmtindən gəlib, Məkkədən gəlib. Həbibi bin Məzahir isə Kərbəliyə Kufədən gəlib. Səmtlər ayrı-ayrıdır. Məkkənin səmti ayrıdır, Kufənin səmti ayrıdır. Ona görə Həbibi bin Məzahir ki, Kufədən gəldi Kərbəliyə, Məhərrəmin 7-si artıq 7 gün idi və yaxud 6 gün idi, desin ki, Məhərrəmin 1-i çatır və 2-si çatır. Artıq 5 gün idi, 6 gün idi ki, İmam Hüseyn Kərbəliyə idi. Həbib gəldi çatdı. Özə fikir verginə, artıq Kərbəliyədə olan bayraqlar bölünür. Amma bir bayraq qalır. O bayraqları saxlayan ki var, adı var, mənim yadımdan çıxdı indi. Mən bir səs sonra deyərəm, amma bir ölən qaşımı canım fədə olsun 72 nəfərin hamısına. Ruhum qurban olsun ona, adına, özlərinə də ruhlarına. Onlardan biri saxlayıb bayraqları, İmam Hüseyn ona deyirdir, bunu ver Züheyrin bir qeynə. İndi bir bayraq qalıb, deyir İmam Hüseynə ki, ya Hüseyn bunu kime verir? İmam Hüseyn deyir, saxla, bir gələcək. Biraz keçir. Ya Hüseyin, kime verin? Bir gözlər. Elə həmən anda Həbibi bin Məzahir Müslümin olsa, Həbibi bin Məzahirin yaşını bir aqsaqqaldır, nüfuzlu şəxsdir. Onun gəlişi bir oyanış yarattı əskərlərin arasında. İmam Hüseyin əsqabının arasında. Allahu Əkbər, Allahu Əkbər, səslər ucaldı. Xanım Zeynəb Salamın ləlihadını xeymədərdir. Bu səsləri eşidir, Allahu Əkbər bilir, kimsə gəlir, atın səsi, ayaqlarının səsi. Ki, Müslümin o səsə ilə birlikdə gəlirlər. Xanım Zeynəb tez xeyməsinin qapısında dedi ki, gələn kimdir? Dedilər ki, Həbibi bir Məzahir gəlir. Bu Həbibin gəlişi Xanım Zeynəbə də bir rahatlıq verdi. Xanım Zeynəb dedi ki, salam olsun Həbibi bir Məzahir. İmam Hüseyin, Həbib bunu eşidəndə dizlərim qoydu yerə. Dedim, mən kiməm ki, Əli qızı Zeynəb mənə salam verir. Şimdi, yəni burada bilirik ki, Həbib salamı başa düşür, nədir salam? Yəni, mən kiməm ki, Əli qızı mənə salam verir. Bəli, Peyğəmbər sələbatullah hər kəsi görərdi, salam verərdi. O ədəbindəndir. O insanlarla özün bərabər bilməkdəndir. Bəli. Amma salamın əsr xüsusiyyəti budur. Ki, insan ki, sən ki, birinə salam verirsən, onun məqamını ucalma. Həbib deyir ki, mən kiməm, Həbib kimdir? Əli qızı Zeynəb ona salam deyir. Ziyarətin başqa bir fəlsəfəsi budur ki, ziyarət o təbii aləmdən, maddi aləmindən qeyb aləminə səfərdir. Bu çox mühüm məsələdir. Yəni, ola bilsin, sən Kərbəlada İmam Hüseynin zirəyinin qabağında durub, ona əssəlamu aleykə ya Əbu Abdillah deyəsən. Lab Moskvadan, buradan oturaq, İmam Hüseyin əleyhissalama üzümüzü tək Kərbəla səmtinə deyək, əssəlamu aleykə ya Əbu Abdillah. Düzdür, biz özümüz maddi dünyadayıq, amma həmən ziyarət anında gələk ruhun, qəlbün qeyb aləminə səfər eləsin, huzur olsun. Necə namazda necədir? Düzdür bizim bədənimiz namazdadır, amma
Elə qəlbün də, fikrün də, zikrün də bu aləmdə fırlansa, təbiət aləmində o namazın təsiri olmaz ki. Necə İmam Səccad əleyhissalam buyurdu, buyurdu ki, Allah namazın o hissəsini qəbul edir ki, onu huzurul qəlblə qılmasan. Sözə bax. Hansı hissəni huzurul qəlblə qılmasan? Huzurul qəlb nə deməkdir? Yəni, qəlbin həmən anda Allahın məhzərində özünü hiss edir. Allahın qarşısında hiss edir. İmam Səccad əleyhissalam buyurdu ki, Allah o miqdarı namazdan qəbul edir. Ona görə hədislərdə varid olub, hər kəsin iki rükət namazı qəbul olunsa, o cənnət əhlidir. Məsələn ki, biz iki rükət namaz qəbul olsun, qılmış, neçə il namaz qılmış. İki rükət namazın qəbul olunması odur ki, yəni iki rükət tamamilə huzurul qəlbdən qılınır. İmam Səccad buyurur. Namazın o hissəsi, bəzən olur ki, insanın namazında elə ancaq niyyət qəbul olunur. Çünki niyyət edəndə, üç rükət, məğrib namazı və ya şam namazı qıldan qürbət edə Allah. Elə bu niyyət eləyəndə huzurul qəlbim olur. Sonra Allahu Əkbər deyil, yadımdan çıxıb olan xayanlara getmişəm, gəlmişəm, dolanmışam. Bəzən ola bilər ki, insanın təşbirətül ehramı qəbul olsun. Yəni, niyyətdən sonra bir də Allahu Əkbəri deyəndə huzurul qəlbim olur. Qalan hissələrdə olmuyor. Bəzən ola bilər, bəzən vəsvay vəsvay. Ziyarət də bu cürdə, əzizlər. Ziyarət də bu cürdə. Məsələn, o ziyarətdə ki, insan sağa boylanır, sola boylanır, ona salam, necəsə, tamam. Yox, qardaşım, sən arada, əssalamu əleyküm, ya Əbdillah, yox, əzizim, bu düzdür, demirik ki, bu haramdır, günahdır, yox. Sadəcə o ləzzət ki var, mənəvi ləzzət. O ziyarət ki, sənin ruhun onunla pərvaz eləməlidir, o, onu sənə verməz əmən ziyarət. O ziyarətin gərək huzurul qəlb olar. Çalışasan ki, özünü həqiqətən İmam Hüseyn əleyhissalamın huzurunda hiss eləyəsən, məhzərində hiss eləyəsən. Bu ziyarətin əsas məsələlərindən biri budur. Allah bizim hamımıza o huzurul qəlblə, ki ona mərifət deyil bəzi hədislərdə, mən zarəl Hüseynə arifən bi haqqı. Hər kəs Hüseyni ziyarət eləsə, haqqını tanıyaraq. Allah bizim hamımıza onu nəsib eləsin. Amin, ya Rabbi. Amma gərək, məsələn, məyus da olmayasın. Mən belə ziyarət eləyəmədim, yox, deməli, bu qəbuldur, yox, belədir. Məsələn, mən huzurlu qəbdə namaz qıla bilmirəm, yox, namazı tərk edim, yox, qardaş, olmaz. Belə səy eləməlisən, çalışmalısan, yollar axtarmalısan, necə eləyim namazda huzurlu qəlbim olsun? Necə eləyim bunu? Bəli, alimlər deyiblər, necə eləyimi deyiblər. Deyiblər ki, onlardan biri budur ki, namaz qılanda bir də o namazı qılır. Ərbət, alimlərin sözü də Hazreti Rəsulullahın hədisidir. Əvvəlmən də deyib, kəhlə mustaqları deyib, sonra gözümü elə hədisə söykədim. Hazreti Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləmin sözüdür. Buyurdu ki, namaz qılanda salv-ı salatəl və da, namaz qılanda vida namazı qılır. Dedilər, ya Rəsulullah, nədir vida namazı? Dedi, vida namazı odur ki, bu namazı qılıram, namazdan sonra Əzrail əleyhissalam gələcək, bu can adında əmanəti təslim edəcək. Axırıncı namazımdır bu mənim. Burada fikir dağılar. Bu cür bir namaz qulsuq, huzurlu qəlbdən namaz qulacaq. Tamam özümüzü Allahın məhsərində, huzurunda hiss edir. Və başqa bir yolu da var, əzizlərim. Namaz insanın gündəlik həyatının usarəsidir, şirəsidir yəni. Namaz halı insanın gün ərzində kimliyini göstərir, əzizlər. Səhər açılandan özüvə bir gün özüvü nəzarətdə saxlar. Söz ver özüvə, əhd elə gilən ki, bu günləri mən günah eləməyəcəm. Dilvə riayət edə, gözüvə riayət edə, düşüncəvə riayət, bütün bunlara riayət edə. Gəl ondan sonra namaza, zöhür namazına. Gör hansı halda namaz qılacaqsın. Namaz, namazda halımız bizim yaşam tərzimizdir. Nə ilə yaşayırsa namaz olur. Namazdakı halın olur. Biridir namazda fikrin gedir dünya malına. Bəli, çünki sən elə fikrin, zikrin budur.
Elə olmalıdır da, mən demirəm olmamalıdır, amma daha bütün fikir-fikir yox ki. Müəyyən insan sahib ayırmalıdır ki, özümün və ailəmin halal ruhusundan ötürüyüm. Daha bütün qəmim, kədərim, həyatım, fikrim, düşüncəm, aldığım nəfəs belə dünya olsun yoxdur. Bu olmadı ki, ömür yetirir. Bəli, müəyyən hissə vaxtını ayırmaq lazımdır, amma daha bütün fikir-fikir yox. Məsələn, bir nəfər deyir ki, mən namazda elə istəyirəm ki, məsələn, hirslənirəm. Çünki mənim həyatım budur. Elə həsədlə, paxıllıqla, qeybətlə keçirdirsən, namazda da gəlir beynimə qeybət. Kiminsə eyibləri gəlir gözümə görsən. Namaz insanın gündəlik həyatının, dediyim kimi, bu şirəsidir, nəticəsidir. Ona görə insan öz əməllərinə riayət eləsə, fikir versə, onda namazı da gözəl bir hal mənimdir. Başqa sözlə deyim. İnsan öz yaşadığı həyatı Allahın razılığı üçün yaşayanda namazda da olur Allahın huzurunda. Çünki sən həmişə Allahın huzurundasın. O bəzən yox olmuş bir əhvalatdır da adım da bunu deyirlərdir. Bir dənə Xristiyan həkimi cərrahı məşhur adı da var. Deyirlər ki, o müsəlmançı qəbul edir. Deyir ki, sən nə ilə qəbul edir, necə qəbul edir? Deyir ki, bunun özündən deyil, öyle necə qəbul edir? Deyir ki, ben bir dəfə bir öz bu ruhanımızdan, mollamızdan əməliyyat elədim. Çünki insan ki, bu narkoz ki insana verilir, insan hələ biraz ki, təzə ki, ayrı, hələ ağır başındadır. Hansı sözləri, hansı hərəkətləri eləsə, bir kədə bunun gündəlik həyatı budur. Yəni, əksər həyatı bunun üzərində budur. Deyir, öz mollamızdan bir dənəsən əməliyyat elədim, narkozdan ailəm baxdı, gördüm, bu rəq oxuyur. Ancaq bir müsəlman, özdə Əhl-i Beyt məktəbinin alimlərindən əməliyyat elədim, gördüm ki, o ailəmda kımil duasını oxuyur. Allahümmə inni əsəlükə bir rəhməti kəlləti və səət qüldəşi. Həzrət Əlim kımil duası. Ey Allah! Səni an verirəm, hər şeyi əhatə edən rəhmətidir. Bundan deyir. Deyir, bildim ki, bunun həyatı Allahlandır. Bunun ömrü Allahlandır. Mən o insanın ardınca gedərəm ki, o Allahla olsun. İndi Allah bilir, biz nə gündə olarıq? Allah bilir. Ona görə insanın yaşamı nədirsə, həyatı nədirsə, Quranda ayə var, ey əyyuhəlləzinə amənəb təqullaha haqqa tuqati və la təmutunna illə və əntun muslimun. Ey iman gətirənlər, sözün əsr mənasında, həqiqi mənada təqvalı olun, Allah deyir. Sonra deyir ki, və la təmutunna illə və əntun muslimun. Öləndə ancaq müsəlman olaraq ölür. Müsəlman olaraq ölür. Mən özüm bir sənə qədər düşünərdim. Gəldim ki, ilahi, bu müsəlman olaraq ölüm nədir? Müsəlman olaraq ölür. Bəli, müsəlman əslində bu ayının mənası olur ki, yəni müsəlman kimi yaşayır. Çünki insanın yaşamı nədirsə, ölümü də olur. İnsanın ölümü onun yaşamının, həyatının nəticəsidir. Əgər sən İslamdan yaşasın, İslamdan ölə bilərsin. Müsəlman kimi yaşasın, müsəlman kimi ölə bilərsin. İmam Hüseyin Peyğəmbər salavatla buyurdu ki, Həsən və Hüseyin cənnət cavanlarının ağasıdır. Peyğəmbər salavatda bizə nə demək istəyir bu sözlə? Demək istəyir ki, ey insanlar, bu dünyada sizin ağabız İmam Hüseyindir, İmam Həsəndir. Bu dünya demədi axı Peyğəmbər, cənnət dedi. Bəli, çünki bunu buyuran Peyğəmbər bunu da buyurur. Buyurur ki, əl-məru mə'mən yuhib. İnsan öz sevdiyi ilə məşhur olar. İnsan öz sevdiyi ilə məşhur olar. Hətta bəzi hədislərdə Rəsulullahdan var, buyurur ki, bir insan əgər bir daşı da sevsə, Allah qiyamət günü onu o daşla məşhur eləyəcək. Bir də dünyada, çünki sən bunu sevirdin, ona görə bununla da məşhur bununla. Yaxşı, cənnətdə mənim ağam İmam Hüseyin olması üçün, İmam Həsən olması üçün, gərək bu dünyada da mənim ağam kim olmalı? İmam Həsən, İmam Hüseyin olmalıdır. Ona görə Həsən və Hüseyin cənnət cavanlarının ağasıdır sözü bərabərdir. Həsən və Hüseyin dünyada imamdırlar, ona bərabərdir.
Bəziləri başa düşmür bunu. Çünki cənnətdə sənin ağam olması üçün, imamı olması üçün, sənin başçın olması üçün gərək bu dünyada onu başçı biləsən, onu ağa biləsən. Yaş. Qaydım həmən ibarəyə, fikir verin bura. Salam olsun sənə, ey sar Allah. Bu barədə çoxdur söz. Məsələn, sar nədir? Sər, ərəb dilində. Məsələn, bəzilər deyirlər ki, bu qandır. Ona görə belə tərcüm edirlər. Salam olsun sənə, ey Allahın qanı. İmam Hüseyin, Allahın qanı və Allahın qanının oğlu. Belə tərcüm edirlər. Amma əsl mənası sər, ərəb dilində bir tökülən qandan ötürü qisas almağa deyilir. Qan döv. Qan ərəbcə dəmdir. Və yaxud muhçə deyərlər, ürək qanına. Sər ərəb dilində tökülən qana görə intiqam almaq, ona deyərlər. Elə oradandır götürülür sovra sözü də, yəni inqilab, sovra. Tökülən qana görə intiqam almaq. Deməli, sağır Allah nə olur onda? Monsiyonə nə deyilir? Yəni, ey o kəs ki, tökülən qanına görə Allah intiqam alır. Bu nədir bunun mənası? Baxın, əzizlərim, qısa deyiləm, daha vaxt çox getdi, zikri müsibət olacaq, əzizlərim məclisdədir. Vaxtınızı çox almayın. İslamda belədir, əgər qan tökülürsə, o tökülən qanın qisası, tələb eləməsi varisin boyunadır, varis. Varis tələb eləməlidir tökülən qanı. Varis də mərtəbə-mərtəbədir, biz də bilirsiniz İslamda. Əgər bir kəs dünyasının dəyişəndə övladı varsa, atanası varsa, onlar birinci tərəfdə varisdir. Daha başqasına qardaşa, bacıya növbə düşməz. Əgər onlar olmasa, qardaş, bacı ikinci mərtəbədədir. Əgər qardaş, bacı və övladları olmasa, gəlin üçüncü tərəfdə əmi, dayı, xala bilir, onun uşaqları. Bir də məcəl bir dünyasını dəyişir, bunların heç biri yoxdur. Yəni, üç təbəqə varis yoxdur. Oğul, övlad, oğul, qız, ata-ana yoxdur. Qardaş, bacı, övladları, nənə, baba yoxdur. Əmi, dayı, xala, bibi, üçüncü mərtəbə, hə? Övladları yoxdur. O zaman kimdir? O zaman bizim əqidəmiz budur. Əl-İmam varisun, mən daha varis edəm. Zamanı imamı varisdir, o kəs ki, onun varisi yoxdur. Hə? Zamanı imamı onun qanını tələb edir. Zamanı imamı indi qeybdədir. İndiki zamanlarda bəli, indi burada məsələ var, ağsaqqallar, möminlər durub, onun qanı tələb edə bilərlər, yoxsa yox, nəysə, bəs bu, ayrı məsələ, yaş. Bəzən əzizlərim, qan o qədər böyük olur, tökülən qan o qədər məzlum olur, min insan, min varis də onu tələb eləsə, yenə də o qanı ödəyə bilmir. Orada Allah deyir ki, mən o qanı mən ancaq ala bilərəm. Və o qandan ötürü gələk insanlar bəha ödəsin, yəni dəyər versin, əvəz versinlər. İmam Zeynil Abidin ağa nəql edir öz atası İmam Hüseyinlə. İmam Hüseyinin sözünü deyirəm sənə. İmam Zeynil Abidin ağa deyir ki, bir gün atam mənə belə buyurdu. Buyurdu ki, o zaman ki, Yəhya Peyğəmbərin başını kəsdilər. Bilirsiniz Yəhya Peyğəmbərin qissəsi. Yəhya Peyğəmbər ki, o zamanda onun yaşadığı Bəni İsrail qövmündən də olar. Şahid. Yahudilər, onların məliki vardı, başçıları vardı. O, bir xanımla evlənmişdi, indi o xanımın qızı ilə də evlənmək istəyirdi. Yahya Peyğəmbər dedi ki, haram da olmaz. Bu məsələ üzərində, bu məsələ üstündə Yahya Peyğəmbərin başını o qadın şərt qoydu. O qız, bəli, mən sənlə evlənəcəm, bir şərtlə ki, gələk Yahyanın olmaya, Yahya Peyğəmbərin başı kəsirlər. Kəsirlər Yahya Peyğəmbərin başını, teşdə qoydular, qoydular həmən Məlikün qabağına. Özə fikir verin, çox bənzərliyi var, ha? O Yahya Peyğəmbərin ki, başı orada dəfn olunur, həmən yerdə də İmam Hüseyin Əleyhisselamın başı qoydur. Allah bəkək. Yezdin sarayda. İnşallah qismət olar sizə, Xanım Rüqayyənin ziyarəti. Xanım Rüqayyənin hərəminin yanında da əməvi məhcidi deyilər, o vaxt qədimdə yedirsən. Həmən əməvi məhcidin düz ortasında Yahya Peyğəmbərin başı dəfn olunur ki, İmam Hüseynin də başı olur. Yahya İmam Hüseyin əleyhissalam səccadır ki, İmam Hüseyin əleyhissalam mənə dedi ki, oğlum,
Yahya peyğəmbərin ki kəsilmiş başını qoydular teşləmək üçün qabağına. Sonra Allah Buxdən Nəsri göndərdi. Buxdən Nəsr. Buxdən Nəsr o da zalimdir. 70 min Yahya peyğəmbəri öldürənlərdən, yəni həmin qovmundan, başqa məlik olmaqla 70 min onlardan öldürdü. 70 min. İmam Səccad Əleyhisselam deyir ki, atam İmam Hüseyin buyurdu. Dedi, Yahya peyğəmbərin qanı. Ne inirdiler? O tükülən yerdə qaynayırdı o qan. O qan qaynayırdı. Ta 70 minin qanı töküləndən sonra o qan sakitləşdi. Allah Allah. Bir sonra atam mənə belə dedi. Dedi, mənim qanım töküləndə də o qanın ne inəsələr soymayacaq. Mənim qanım o ərəbcə fovr deyərlər, fovran, yəni qaynamaq mənasında gəlir, amma bizim bildiyimiz qaynamaqdır. O cuşə gəlmək gözlük daha yaxşı olar. Deyir, buyurdu ki, ta o zamana qədər ki, övladın sonuncu imam, İmam Məhdi zuhur eləsin. Allahümmə səllə ələ Muhammed və ali Muhammed. Sarallahdır bu əzizlər. İmam Hüseyn sarallahdır bəli. O tökülən qanın intiqamın yalnız Allahdır. O bəzilər ki, deyir ki, Muxtar İmam Hüseynin qanını aldı. Yox, İmam Muxtar qanı almadı. Muxtar sadəcə olaraq İmam Hüseynə və Kərbəla şəhidlərinə zülm edənlərdən qisas aldı. İmam Hüseynin qanını almaq ayrı bir şey. Qisas almaq ayrılmış. Əgər Muxtar qan alıbsa, müdbə duasında nə deyir İmam Zaman çağıranda? Ey Kərbalada tökülən qanın intiqamını alan haradasan? İmam Zaman ağa, o eləyə bilər Allahın izni ilə o qanın intiqamını alan. Necə? Necə intiqam alan? İmam Hüseyin Əleyhisselama amalın həyatı keçirmək. Hədəfin həyatı keçirdi. Çünki İmam Hüseyin Əleyhisselamın amalı budur ki, cəddi Rəsulullahın dini hakim olsun. Cəddi Rəsulullahın dini insanlar onlara ona deyilər nusrətül haqq. Haqqa kömək olur. Haqqa kömək. Allah bizi İmam Hüseyin Əleyhisselamın dünyada və ahirətdə ziyarət və şəfaatindən əskir bir nəsib edir. Və vitrəl məftur nədir bəz? Ziyarət-i Aşurədə, və vitrəl məftur. Əlbəttə, bu vitrəl məftur təkiddir. Var bu ərəbdə, Quranda da var, nəsiyyən mənsiyyə. Nəsiyyən ilə mənsiyyə eyni sözdür, ikisi də unutqanlar bu. Zə orada iki yer, nəsiyyən mənsiyyə. Yəni, ey kəş unudulaydın, unudulaydın. Amma başqa-başqa ifadələrlə deyilir. Var bu, Quranda və yaxud hicrən məhcura. Bu da o cürdür, vitrən maftura. Vitr ərəb dilində tək deməkdir, vahid. Tək deməkdir vitr. Gecə namazında var, vitr namazı, bir hükətli namazı, tək hükət olduğuna görə bilən bir hükətli namazında da o namaz adı vitr namazı. İmam Hüseyin Əleyhisselamı deyir ki, salam olsun sənə vitrəl maftur. Yəni, ey tək olar. Nədir tək İmam Hüseyin Əleyhisselam? İmam Hüseyin Əleyhisselam Ərəb dilində yaxşı çıxır, təsxiyyədə təkdir, fədakarlıqda təkdir, qurban verməkdə təkdir, qurban verməkdə. Düzdür, İmam Hüseyindən də qabaq, İmam Hüseyindən də sonra qurban verənlər, fədakarlar çox olur və olacaq da. Amma İmam Hüseyin Əleyhisselam kimisi olmuyor. İmam Hüseyin Əleyhisselam 6 aylıq körpəsini gətirir. Ola bilər, bəzilər deyir ki, məsələn, filan məqamda da olub körpə uşaq, atasının qucağında ölür. Elə indi də günümüzdə Fələstində baş verir, Yəməndə baş verir, bizim Qarabağımızda baş verir. Nə çox atanın qucağında uşaq şəhid olur, öldürülür. Hə? Amma o atanın fəda edəmin
reaksiyasına bak. Ha? Allah hiç kese göstermesin. Bizim kucağında bala şahit olur biz balana. Ne dedim hamısı? Ne dedim hamısı? Omcuyla doldurur qanı, atır göyə səmaya. Deyir ilahi, bu sənin yanında Salih Peyğəmbərin dəvəsindən əskik olmaz. Çünki Salih Peyğəmbərin dəvəsini qövmü kəsdi. Fəəqəruha, fədəmdəmə əleyhim rəbbuhum bizən deyim fəsəlbaha. Şəms surəsində Allah deyir ki, onlar Salihin dəvəsini kəsdilər qövmü, zülm elədilər. Allah onlara ilə bəla nazil elədi bu günahlarına görə. Fəsəlbaha, onları yerlə yeksan elədi. Onları düzələcək, fəsəba, yəni onları tübbə düzələdi. Yəni, evləri başlarına uçdu, oldu yerlə yeksan. İmam Hüseyin onu dedi, ilahi, bu sənin yanında Salihin dəvəsindən əski olmaz ki, ehtiraqlı. Onun dəvəsini kəsdilər, mənim isə balamı qucağında kəsdilər. Yaxşı. Sonra sözünə bax İmam Hüseyin. Əli Əsker Abdalı köpə qucağında, sözünə bax. Qubbina əleyyə kullu ma nəzələ bi, ənnəhu beynillah. Bugün mənim bütün bu başıma gələnlər mənim üçün çox yüngüldür, asandı mənə. Çünki Allahın gözü qabağında baş verir. Çətindir ilahi, sənə xatir dözürəm, sənə xatir səbr eləm. Bu da bir məqamdır, demirəm məqamdır. Amma bugün mənim başıma gələnlər çox asandı, deyir Hüseyin. Çünki Allahın gözü qabağında baş verir. İmanı və ixlası da qurban üzrə. Amma həmən anda səmadan bir nida gəldi. Yazıb bunu məktəblə. Dedilər ki, ya Hüseyin, ya Hüseyin, narahat olma. Sənin balan Əli Əsgər üçün səmada Allah bir süt verən ana ayırdı. İmam Hüseyin xeymiyə gələndə mesela ben bu illəri bir başka bir məktəl okuyordum, okumadığı illəri orada gördüm ki, İmam Hüseyin bütün şəhidləri gətirəndə xeyməyə, xeymələrin qarşısından gətirirdi. Görənlər görüb, bir daha görməyənlər nəsib elə. Xeyməgahdı, qabağında Təllü Zeynəbiyyə, sonra qətligah İmam Hüseyinin hərəbinin içindədir də. Fikir verir, oradan gələndə xeyməgah, Təllü Zeynəbiyyə gəlsə xeyməgaha. Deyir ki, İmam Hüseyin bircə Əli Əsgəri gətirəndə, əvvəl Əli Əsgəri dövr elədi, uzaq bir yolu düz gətirmədi. Dövr elədi, getdi xeymələrin arxasına. Xeymələrin arxasında oxu boğazından çıxartdı balanı. Ki bunu belə-belə bilmərəm anasını. Orada çıxartdı, oradan keçdi xeymə. Hə, xanım Zeynəbi çağırdı. Dedi, gəl bacı, xeymələrin arxasına. Xanım Zeynəb keçdi xeymənin arxasına, orada verdi xanım Zeynəbi. Dedi, apar bu balanı. Gətirdi, idi hərə Əli Əsgəri bir cür ziyarət edir. 6 aylıq körpə, ay parçası. Hərə bir cür ziyarət edir. Məsələn, alır xanım Zeynəb öpür, basır bağını, verir Ummu Gülsüm, verir Səkiniyə, o öpür, öpür. Ummu Gülsümə verəndə Ummu Gülsüm belə elədi. Fikir ver. Ummu Gülsüm öpmədi Əli Əsgəri, gör ney nədi. Deyir, öz boğazını belə açdıya Ummu Gülsüm. Əli Əsgəri də yaxınlaşdırdı, boğazını qayadı Əli Əsgərin boğazını. İndi rübab, nə deyər balıya, nə deyər? Ana bala üçün nə deyər? Bizdə 6 aylıq körpə, susuz, ac, bu cür əldən verir. Ana nə deyər? Elə oxşayar da balası. Deyər ki, südə həsrət olan balam, suya həsrət olan balam, ciyəri yanan balam, dodaqları yanan balam, bu cür deyər də. İndi İmam Hüseyin nə deyir? Deyir ki, rübab, narahat olma rübab. Mən səmadan bir nida işittim ki, Allah bizim balamız üçün səmada muziyə ayırıb. Yəni, süd anası ayırıb, narahat olun. İndi bu günlər dünən səfər ayının biriydi, bugün ikisi hə? Beşi də səfər ayının beşi nəzəti Rüqəyyənin şəhadətidir. İnşallah bazar günü məclis olacaq Hüseyniyyədə, Rüqəyyənin şəhadət məclisi inşallah. Dünənləri tarixdə bu cürdür ki, dünənləri əsirlər çatır.
Şam'a dünya çatır. Dört gün hanımı beyi Şam'da kaldı. Seferin beşi şehit oldu. İndi fikir verdiğine bir tane dünyanın bir tane hadisesini diyeyim de onu kurtardım. Kardeşim oraya. Demek ki sefer ayının beşinde Xanım Rüqayya şehid olur. Ağlaşma çıxıb xarabadan. Bu Şam'da da bir bölük başçısı var. Mesela bir 30 əskərin, 40 əskərin başçısı. O dedi ki, mən bilirəm nə olub, bu ağlaşma nə ağlaşmadır. Dediler, nə olub? Dedi, o əsrlərin arasında ki, balaca kız vardı. İmam Hüseyin'in kızı. O şehid olur. O dünyasını dəyişir. Təəccüb elədilər ki, sən xarabada dövsən uzaqda, o da səs edilirsən, bunu arda bilirsən. Dedi, gedin, öyrənin, baxın, görün, odur, sonra gəlin, danışaram sizə, gördüyümü. Getdilər, baxdılar, gördülər, doğrudan da belədir. İndi buna dedilər ki, sən hardan bildin bunu, nədən bildin bunu? Dedi, çünki mən səfər ayının birində bir şey gördüm, onu siz heç biriniz görməmişdiniz. Dedilər, nə gördün sən? Dedi, o vaxtı ki, səfər ayının biri, gəldilər, əsirlər Şam'a çatdılar. Yezid əmr elədi ki, onları şəhərə ələ salmayın. Onları şəhərə qala qapısında saxlayır, ta şəhər bəzənsin ki, bayram əhval-ruhiyyəsi yaransın, sonra salarsınız Şam'a. Dedi, onlar ki, o Şam görmüşsünüz də qədim qala divarları bildir olur da. Dir, həmən o divarın dibində, şəhərin çölündə. Onları belə oturdurdular, əsirlər oturdurdur. Oturdurmağa ehtiyac yox idi, o qədər taqətsiz idilər ki, otururdular. Ayaq üstə qala bilmirdilər. Əskərlər də bunların dövrüyü alıb, o əskərlərin də başçısı mənə tapışırdı. Deyir, mən gördüm gecənin bir aləmidir və əskərlər də yatırlar. Burada aralarında bir dənə İmam Zeynal Ağabeyi kişi. O da qandallıdır, zəncirlidir, ayaqları, əlləri, xəstə, hərarət, susuz, ağ. Qalan da qadındır, körpü uşaqlardır, qadınlardır, körpü uşaqlar. Ona görə əskərlər yatırlar, onlar bu halda hara gedə bilər. Deyir, ancaq mən bu yarı yatmaq, yarı oyaq bir hal olurdu insanda. Elə vəziyyətdə mən də sökənmişəm divara, baxıram. Deyir, gördüm gecənin yarısı bu əsirlərin arasından bir balaca qız uşağı durdu ayağa. Durdu ayağa, bir sağa baxdı, bir sola baxdı. Gördü ki, hamı yatır. Mən də deyir, maraqlı oldu, mən ona görə özümü bildirmədim, görüm bu uşaq neyiniyib. Bilməsin o ayağa. Bir gördüm, bu sağa baxdı, sola baxdı, bir iki addım attı qabağa, bu qala divarına tərəf, oturdu tez yerə. O evdə uşağın varsa bilirsən, o uşaq bir gizlini görmək istəyəndə necə eləyər? Baxar, heç kəs görmür. Deyir, gözlədim, gördüm ki, yenə biraz keçəndən sonra bu uşaq durdu ayağa, yenə sağa baxdı, sola baxdı, gördü, görən yoxdur, yenə bir iki addım attı. Bu kəsirmiş başları da bir niziyə vurublar. Dayıqlar nizələri o qala divarlıdır. İmam Hüseyin başlarındadır. Deyir, bu yenə bir uşaq bir iki hatım attı, yenə oturdu. Deyir, mən çıllaq maraqlı oldu bu ikinci dəfə. Deyir, göz deyəcəm, görüm nə olacaq. Üçüncü dəfə yenə belə, bu uşaq durdu, sağa baxdı, sola. Üstün nəyə görə Rüqayya verir? Çünki yol boyu ağlayıb döyümlər. Üstün az qorubda. Ondan qorub. Bu cür gəldi, deyir, baxıram, görür neyidir. Gəldi, qaldı, o Hüseynin başı sancada nizə ilə üzvə. Deyir, iki dəfə dedi, ya Əbəcan, ya Əbəcan, atacan, atacan. Deyir, bu əskər, deyir ki, gördüm, o nizədəki baş əyildi, düz qaldı, uşaqla üzvə. Fəsih dinlə, aydın dinlə dedi ki, qızım, nə istəyirsin? Gördüm, bu bala belə deyir, deyir ki, baba, yorulmuşam, baxdım. Yorulmuşam, baxdım. Döyülməkdən yorulmuşam, aydırdan yorulmuşam, susurduqdan yorulmuşam. Deyir, gördüm, bu belə deyir, deyir, kızım, 5 gün səbr elə, 5 gün. 5 gün səbr elə, 5 gündən sonra gələcəksən yavrum. Yo, hey.